Deməli, önümüzdə gələn fevral ayının 9-unda parlament seçkiləri keçiriləcək. Orada bir Azərbaycan vətəndaşı olaraq iştirak edəcəksinizmi? Səbəb sizcə? Səbəb odur ki, hamı seçilib olmuşdur. İndiyəcən heyli olur, gündən sonra deyil olur. Orada onu hamı, balad uşaq da. Yəni, siz deyirsiniz ki, ədalətsiz seçir. Bəli, əlbəttə. Bəs istəyərdinizmi, yəni, yenə də baxmayaraq, gənclər seçilsin, gənclər daha çoxsun? İstəyərdik, elə bilirsəm ki, gənclər seçiləcək, elə hamıdan qabaq gedir. Amma biləm ki, xeyri yox. Niyə görə məhz belə fikirləşirsiniz? Ona görə ki, sizlədən belə olub, axıracında belə olub yaxdı, yardım üçün. Başqa adınız var mı? Başqası, sağ olun. Xanım, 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 bildiyiniz kimi 9 fevralda parlament seçkiləri keçiriləcək. İştirak edəcəksinizmi? Xeyr. Səbəb varmı? Əlbəttə var. Hansı səbəbə görə? Ona görə ki, bilmirsiniz ki, saxtadır. Saxtadır da. Bəs istəyərdinizmi, yəni ədalətli seçkilər keçirilsin? Yəni sizin dediyinizə görə saxtadır. Əlbəttə saxtadır. Saxta olmasa o parlamentdə ilki deputatlar danışır ha. O nə vaxt seçilib? Bəs hələ bu vaxtlar seçilib də. İstəyərdinizmi, yəni gənclər seçilsin, gənclərə daha çox üstünlük verilsin? Siyasət kim yaxşı bir sola seçilmək? Müğənnilər qeyb oturub, nə deyəcəkdir? 9 fevralda keçiriləcək parlament seçkilərində iştirak edəcəksinizmi? Kimə səs verməyə düşünürsünüz? Elə bilmir, elə bilir ki, heç kimdir bizim. Namizədlərlə tanış deyirsiniz ərək. Bəs istəyərdinizmi gənclərə daha da çox üstünlük verilsin? Başqa əlbəniz var mı? Sağ olun, sağ olun. Salam. 9 fevralda bildiyiniz kimi parlament seçkiləri keçiriləcək. Bir vətəndaş olaraq iştirak edəcəksinizmi? 9 fevral. Bəli, parlament seçkilərində. 9 fevral. 23 fevral qaba bilirdim ki, işlərin bayramı olurdu. Yəni, səs vermədi, deputat seçkiləri keçiriləcək. Hə, deputat seçkilərində hamı deyəcək, biz belə səs verəcəyik özümüzün. Seçdiyiniz bir namizəd var mı? Ona güvəndiyiniz, seçdiyiniz. Özünün deputatı var. Yəni, istəyərdinizmi bu üzümüzə gələn parlament seçkiləndə gənclərə daha da çox üstünlük verilsin, gənclər seçilsin? İstəyərdim. Səbəb var mı? Bir səbəb. Səbəb? Nə bilim, hansı yenilik olardı da. Yenilik olardı, gənclər görsən, işləməyə həvəslidirlər, yaxşı, nəsə bir yaxşı şeylər yaradardılar cavanlar, uşaqlar. Yəni, gənc qadınların daha da çox seçilməsini üstünlük verirsiniz? İstəyərdim. Qadınlardan olsa daha yaxşı olar. Sağ olun, çox sağ olun. 9 fevralda bildiyiniz kimi parlament seçkiləri keçiriləcək. Deməli, iştirak edəcəksinizmi? Yox. Səbəb varmı bir səbəb? Səbəb işgücü, vaxt yoxdur. Yəni, yaxşı, bəs iştirak etməyəcəyiniz tədbirdə istəyərdinizmi? Yəni, insanların çoxsu gənclərə daha da çox səs versin, yəni gənclər seçilsin? Əlbəttə ki, müasir dövrdə artıq gənclər keçməlidir işləri maşını. Niyə görə məhz gənclər yanı düşünürsünüz? Dəyişməlidirlər artıq. Yəni sistem dəyişilib, yaşlılar keçib gedməli, canlanma gəlməli. Əzizəm, mənim vaxt həddi var da, yaş həddi var. Onsuz da o yaşı çatanda özləri dəyişirlər. Başqa əlaqəniz var mı? Çox sağ olun, xeyir. Sağ olun, çox sağ olun. Deməli, qarşımızda parlament seçkiləri gəlir 9 fevralda. İştirak edəcəksinizmi parlament seçkilərində? Əlbəttə, vətəndaş kimi iştirak edəyim. Bir namizəd var mı yəni səs verəcəyiniz? Yəni birini artıq seçmisinizmi? Mən yaşadığım ərazidə iki tanınmış sima var ki, onlardır. Biri Rauf Arifoğludur, biri də İqbal Ağazadəndir. Onların ikisindən birinə mən bilirəm hansına səs verəcəm. Yəni istəyərdinizmi seçkilər daha da ədalətli keçirilsin və gənclərə üstünlük verilsin? Axır vaxtlar ölkə başçısının ümumiyyətlə dövlətimizin yürütdüyü siyasət də elə bundan ibarətdir ki, gənclərə daha çox yer verilsin. Mən də istəyərəm əlbəttə. Bəs nəyə görə məhz gəncləri fikirləşirsiniz, yəni gənclər gəlsin? Mən bir insan 20 il deputat olursa və yaxud da 20 il hansısa bir vəzifədə olursa və yaxud da 25 il olursa, ola bilsin ki, o artıq onunu yenilik eləmək istəyirsə, o tükənir də. Amma gəncələr bütün başqa dövlətlərdə görür ki, gəncələrə daha çox üstünlük verirlər. Ola bilsin ki, hər hansı bir gənc lap elə sizin özünüzü götürək, sizdə elə ideyalar var ki, o ideyayla bizim Azərbaycana daha çox xeyir verə bilərsiniz. Xeyir, çox sağ olun, minnətdarım. Sağ olun, bəy. Sağ olun.
Bildiyiniz kimi önümüzə gələn fevral ayının 9-unda parlament seçkiləri keçiriləcək. Yəni bir namizəd varmı? İştirak edəcəksinizmi? Yəni bir hansısa bir namizəd seçmisinizmi? Ona səs verəcəksinizmi? Yox, bir namizədimiz yox. Hələ ki yox. Hələ ki yox. İnşallah fevralın 9-unda. İstəyərdinizmi gənclərə daha da çox üstünlük verilsin? Bəli, əlbəttə ki. Yəni səbəb varmı bunun bir səbəb? Əlbəttə ki səbəb var. Nəyə görə? Bəsdə səbəbləri biraz açıqlamaq bizə düşmür, yəni çox səbəb var. Sağ olun, məsələn, çox sağ olun. Gənclər üstə olsa, öndə olsa daha yaxşı olur. Məsələn, vaxtı keçmiş işçilər var ki, onların əvəzində gənclər daha gəlsin, daha yaxşı olur. Sağ olun, çox sağ olun. Sağ olun. Deməli, qarşımızda parlament seçkiləri gəlir. Kimə səs verəcəksiniz, iştirak edəcəksinizmi parlament seçkilərində? Kimlərə səs vermək istəyərdiniz? Hər halda öz namizədimiz var. Artı seçmişsiniz? Seçmişdim. İstəyərdinizmi gənclərə daha da çox üstünlük verilsin bu seçkilərdə? O əzizim, o əlbəttə gənclərə üstünlük vermək olar. Amma sənin üçün müəyyən uyğun olan insan gənc yaşlı olmasının nə əhəmiyyəti var ki? Xalq üçün, vətən üçün yaxşı olan insan yaxşıdır. Onun gənc və yaxud yaşlı olmasının heç bir əhəmiyyət kəsb eləmir. Sağ olun bəy, çox sağ olun. Sağ olun. Salam bəy. Bəli, 9 fevralda deməli parlament seçkiləri keçiriləcək. İştirak edəcəksinizmi? Mən niyə ölürəm? Səbəb varmı? Bəli, arvadım da gedəcək, özüm də getməliyəm. Ha, parlament seçkiləndə yəqin ki yox. Nəyə görə yox? Valla, nə bilməsi, bilməm, nə deyək, kim var bizə, kim yoxdur. Amma yox, amma bir nəfər var. Daha ki, ona səs verdim. Dostumuzdur. Onun xətrində gedəcəm ona, seçkilərdə iştirak edəcəm ola bilər. İndi yadıma düşdü, üzrə hesabım. İstəyərdinizmi gənclərə üstünlük verilsin, yəni gənclər seçilsin? Səbəb varmı? Səbəb olur ki, müasirləşmə doğru gedir də qardaş. İndiki bu texnologiya dövründə gənclər daha belə şeylər tez başa düşürlər, anlayırlar. Yaşlılarınızla gənclərə daha yol vermək lazımdır. Gənclər daha uğurlu olan mənim siyasətdə. Əlavəniz varmı? Xeyr. Sağ olun, çox sağ olun. Dəyməz. Salam, deməli 9 fevralda parlament seçkiləri keçiriləcək, iştirak edəcəksinizmi? Parlament seçkiləri keçiriləcək, o Azərbaycan seçkiləri, əlbəttə iştirak etməliyim. Arvadım da, özüm də getməliyim. Kimə səs verəcəksiniz? Bilmirək, gələk onları bilək ki, gələk o deputat gələk, gələk kapıda hərlənən, biz də bunu görək, bu adamdır. Bizim də dərdimizi ağlar. Amma görünmür. Bəs istəyərdinizmi, deməli, gənc namizədlərə daha da çox üstünlük verilsin gənclərə? Gənclər daha yaxşı olar. Qocalar bizə lazım gəlir. Səbəb varmı? Tutarlı bir səbəb deyə bilərsinizmi, nə səbəbə görə? Hə? Nə səbəbə görə? Səbəbə görə ki, onlar da qocalıbsa, onlar işini qutarıb. Cavanlarımız irəli gəlməlidir. Hökumətimizə zədir. Nədir deyim? Alan bəy. Bəy, deməli 9 fevralda yəqin ki bilirsiniz parlament seçkiləri keçiriləcək. İştirak edəcəksinizmi? Bəli. Kimə səs verəcəksiniz? Yeni Azərbaycan partiyasının namizədlərinə. Niyə səs, yəni niyə görə məhz Yeni Azərbaycan partiyası? Bugünkü bir maddi rifahımızın yaxşılığına görə, gələcəyinə görə, Azərbaycan xalqının gələcəyinin daha da gözəl olmağına görə Yeni Azərbaycan partiyasının namizədinə səs verəcəyəm. İstəyərdinizmi gənclərə daha da çox üstünlük verilsin? İstəyərdim. Gənclər seçilsin? Bəli, istəyərdim. Başqa əlavəniz varmı? Namizədlərin arasında gənclər çoxdur. Baxdığınız görəcəksiniz. Bəs dövlət başçısının da yeritdiyi siyasət odur ki, gənclərimizə daha çox üstünlük verək. Reklam kimi çıxmasın. Deməli, Mehman Hüseynov da yəqin bilirsiniz ki, parlament seçkilərinə namizədlik verir. Səs vermək istəyərdinizmi, Mehman? Xeyr. Səbəb? Düşünmürəm. Sağ olun, çox sağ olun.